Hər vaxtınız xeyirli olsun. Bir dənə Xırdalanda, qardaş, bir dənə evimiz çıxır. Üç otaqlı, kupçalı. Respublikada olmayan ev. Deməli, bu respublikada yoxdur da, belə bir ev yoxdur. Yeganə evdir ki, bax buradadır, Xırdalandadır. Üç otaqlı, geniş həyətli, rahatlıqla, navesinə kimi qur, otur burada, stolu da qur, ye, iç, kef elə. Kanalizasiya trapına kimi var. Əla təmirlidir, üç otaqlıdır. Sənət də kupsa, kombisinə qədər, aparatına kimi, radiatoruna kimi hamısı mövcuddur. Keçək evlə sizi tanış edək. Keçdik, deməli, evimizin içərisinə. Təmirinə söz ola bilməz, yəni təmiri əladır. Burada koridor sistemidir. Koridor sistemindən keçdik, burada mətbəx hissəsidir. Mətbəx mebeli yığılıb, qoşa daşlandır. Bura sanitar qoşaqdır. Bütün aksesuarlar yığılıb. Bura oldu deməli qonaq otağımız. Pəncərəsi öz həyətinə baxır. Bura böyüklər üçün bir yataq otağıdır. Bax belə bir yataq otağıdır. Pəncərəsinin qarşısı da açıqdır həmçinin burada. Burada uşaqlar üçün yataq otağı. Gələcəkdə bu hissədə şkaf da yığa bilərsiniz. Qiymət 73 min manata. 73 min manata kupçalı bu evə sahib ola bilərsiniz. Real alıcı olarsa aşağı qiyməti olacaq. Kanalımıza abunə olun, videonu bəyənin ki, yeni evlərimiz satışa çıxaranda xəbərdar olun. Çox sağ olun, minnətdarım izlədiyiniz üçün.